Çox vacib bir məsələyə toxunacağıq indi biz sizinlə. Deməli, bəzən insanlar bunu estetik problem kimi görürlər, amma əslində estetik problem deyil, bunu həkimlər ən azından funksional bir problemin aradan qaldırılması kimi baxırlar. Burunda aparılan əməliyyatlara toxunacağıq. Uşaqda, böyükdə, qadın, kişi fərq etməz. Burunda əgər bir problem özünü göstərərsə, bu sadəcə olaraq insanda nəfəs almada bir çətinliyin olması ilə bir üzə verir, yoxsa insanda başqa problemləri də gətirib çıxara bilər, fəsadı nə ola bilər? Çox dəyərli bir qonağımız olacaq studiyada. Suallarımızı onu ünvanlayacağıq, sizdən suallarınızı eşitməyə hazırıq. Gəl dəvət edək studiyaya, buyursun İsmail doktor. Lor cərrah, birinci kateqoriyalı həkim İsmail İsmailov, Saratov Dövlət Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. Moskvada aternolaringologiya üzrə ordinatura təhsil alıb. Saratov Dövlət Tibb Universitetində ümumi cərrahiyyə üzrə internatura keçib. Rusiyada bir çox təkmilləşmə kurslarında iştirak edib. Bir müddət Moskvada çalışıb. Müxtəlif beynəlxalq aternolaringologiya konfranslarının iştirakçısı və məruzəçisi olub. Moskva Aternolaringologlar Cəmiyyətinin üzvüdür. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Sizi burada görməyə çox şadıq. Qarşılıqlı. Çox sağ olun, təşəkkür edirəm. Maraqlı bir orqandır burun. İnsan düşünür ki, sadəcə burun havanın çəkilməsinə xidmət edir. Ən vacib orqanlardan biri. Ən vacib. Ən vacib. Başa salacağım niyə? Müxtəlif sahələrdən həkimlər bizim qonağımız olanda hamı deyir, özləri öz məşğul olduqları sahəyə deyirlər. Ən vacib orqan. Amma mən sübut eləyəcəm ki, ən vaciblərdən biridir. Bütün həkimləri debata dəvət edirik. Bəli, çox məmnun olardım. Burun hava almadan, yəni insanın hava ilə təmin olunmasından başqa nəyə xidmət edir? Burun estetik görünüşə. Buyurun. Burun tənəffüsünün o dərəcədə önəmli bir yeri var ki, bizim orqanizminin normal funksiyasında, normal fəaliyyətində mən onu şişirtmədən deyərəm ki, burun tənəffüsünün pozulması tamamilə, yenə deyirəm, təşar ilə şişirtmədən deyə bilirəm, bütün orqanlara mənfi təsiri göstərir. Fərqi yoxdur. Bütün orqanlar 100-100. Yəni, mərkəzi sinir sistemindən tutmuş, daxili orqanlara kimi, yəni mədə bağırsaq və s. və s. Burun tənəffüsünün pozulması hüceyrə səviyyəsində hüceyrənin funksiyasına bərbat çox mənfi təsir göstərir. Ona görə burun, dediyiniz kimi, verilişi ilə başladı. Burun ən vacib orqanlardan, maraqlı yox, maraqlı, ən vacib orqanlardan biridir. Yəni, nəzərə aldı ki, insanın həyatı bu iki hava çəkən hissə olmadan mümkün deyil, ya da ki, bir anda ağzımızı və burnumuzu bağlayaq, bir neçə dəqiqə bizim ömrümüz var. Yox, biz tutaq ki, burun nəfəs almaq, biz ağızla nəfəs ala bilərik. Yəni, ağızla görəm, təbii. Düzdür, 2 dəqiqə. 2 dəqiqə, yəni oksigen çatışmaması bizim şəraitdə 2 dəqiqə imkanımız var yaşamağa. 2 dəqiqə ərzində çox böyük bir mənfi dəyişikliklər baş verir orqanizmdə və 2 dəqiqədən sonra mərkəzi sinir sisteminin o hüceyrələri yox olurlar da, bəli, ölürlər. O məqam elə məqamdır ki, geri qayıtmayan bir hadisədir. Oldu yəni, 2 dəqiqəyə kimi geri qayıtma imkanı var, 2 dəqiqədən sonra geri qayıtmayan bir hadisədir. Oksigenin çatışmamazdır. Amma indi söhbət ondan getmir. Söhbət ondan gedir ki, burun tənəffüsü tutaq ki, yoxdur, biz ağızla nəfəs aldıq. Bunun özü də, insan ölmür. 2 dəqiqə, 3 dəqiqə ömrü boyu yaşaya bilər ağız nəfəsi ilə. Amma burada biz qayıdaq burunun əsas funksiyasına, burun tənəffüsü. Amma o burun tənəffüsü nələr verir bizə? Nəyə görə biz ağızla nəfəs almamalıyıq? Nəyə görə biz burunla nəfəs almalıyıq? Çox sadə bir cavabı var. Burunun funksiyaları var. Nədir? Alınan nəfəs burundan isinir. Ağızdan alan hava isinmir. Burundan alınan hava isinir. Ağızdan alınan hava isinmir. Bəli. Bizə isti hava mı lazımdır orqanizmə? Mütləq isinmiş hava lazımdır. Əsas da bu soyuq mövsümlərə aiddir və bəzi ərazilər var. İlin əksər vaxtları iqlimi soyuqdur. İkinci funksiyası burundan alan nəfəs, tənəffüs o hava təmizlənir. Təmizləmə funksiyası. Ağızdan alınan hava təmizlənmir. Burunda bəzi hüceyrələr var, bəzi daxili
strukturları var ki, o alınan havanı mexaniki olaraq bir müqavimət kimi o nəfəsin o havanın qabağında o oradan cürbəcür müxtəlif belə daxildə olan qeyri aidi bizim yad cisimlərdən belə deyək, nə razmeydən asılı olmayaraq onlardan təmizləyir. O böyük bir amildir. Həddindən artıq böyük bir amildir. Ağızda nəfəs alan amil yoxdur. Aldığımız nəfəs necə var? Filtersiz da belə deyək. Filtersiz biz daxil edirik ağciyərin içinə. Üçüncü, nəmləşdirir. Burun tənəffüsü, burun aldığı nəfəsi nəmləşdirir. Bu böyük bir amildir. Başa salın. Çox vaxtı biz, tutaq ki, biz ev şəraitində yaşayırıq, hər yerdə, tutaq ki, kombidir, hava quruyur. O qurumuş hava ilə nəfəs alırıqsa biz burunla, burunun o funksiyası var. Alınan nəfəs nəmləşir və o nəmləşən hava bizim nəfəs yollarına mənfi təsiri yoxdur. Amma ağızdan nəfəs alanda, quru hava gəlir və bütün o nəfəs yollarını, tənəffüs yollarını qurudur. Bu da gec-tez, mütləq zaman söhbətidir, gətirir xroniki xəstəliklərə. Yəni, adi belə burun kimi baxdığımız, belə adi burun da, burun, hava gedir və s. belə düşündüyümüz biri oradan üç funksiyanı hələlik yerinə yetirdi. Bunların ən böyüyü havanın ümumiyyətlə getməsindən. Tamamilə doğrudur. Bundan əlavə, əgər biz ağızla nəfəs alırıqsa, oksigeni yan alırıq da, havanı uduruq. Amma bizdə beynimiz var, elə quruluqdur. Bizdə reflektor zonalar var burnunun içində. Biz burunla nəfəs alanda o reflektor zona siqnalı mərkəzi sinir sisteminə göndərir ki, biz nəfəsi aldıq, doyunca aldıq, bizə bəsdir. Ağızda nəfəs alanda o amil yoxdur. Bizə sadə həmişə elə gəlir ki, bizdə oksigen çatışmamazlığı var. Bax, o dərəcədə burun tənəffüsünün önəmli bir rolu var bizim orqanizmdə. Yaxşı, indi maraqlı bir məsələ var ki, yəni insan orqanizmində bir var mexaniki olaraq bir təsir, ya da nə bilim, nəsə insan yıxıldı, vurdular burnunu, dağıtlarını inədilər. Yəni, bu artıq burunda bir mexaniki problemin olmasını gətirib çıxara bilir. Bu ayrı. Əlbəttə. Başqa nə bu nəfəs almaya, burun tənəffüsünə mani ola bilər bizə? Burun tənəffüsünün pozulmasının səbəblərini siz soruşursunuz. Düzdür, mexaniki travmalar çox rast gələn bir səbəblərdən biridir. Nəyə gətirib çıxardır? Çox vaxtı burun çəpəri əyrilir. Sümük hissəsində, qığırdaq hissəsində. Bu da alınan nəfəs yolunda bir mayinə kimi ortaya çıxır. Oksigen çatmır. Nəfəs ala bilmirik. Oksigen çatmır. Nəyə gətirib çıxardır? Oksigenin çatışmamazlığının təsadları həddindən artıq çoxdur. Burada mənə neuropatoloq da təsdiqləyər, kardioloq da təsdiqləyər, terapevt də təsdiqlər və s. pediatr da təsdiqlər və s. və s. ixtisaslar. Oksigenin çatışmamazlığına əsas orqan, bütün orqanlar həssasdır. Əsas orqan mərkəzi sinir sistemidir. Tutaq ki, nevropatoloqa xəstə müraciət elədi, başım ağrıyır. Nevropatoloq baxır, ən birinci baş ağrısında, birinci addım nevropatoloqun müayinədən, obyektiv müayinədən sonra çox vaxt MRT-yə göndərirlər. MRT zamanı tutaq ki, burun çəpəri əyrildi, balıq qulaqları böyüdü, cürbəcür səbəblər var ki, burun tənəffüsünü pozur. Heç bir nevropatoloq o xəstəni öz öhdəsinə götürməz. Müalicəyə başlamayır. Əgər burnunla bir problem varsa. Əgər burun tənəffüsü pozulubsa, nevropatoloq birbaşa göndərir lorun yanına, lor həkiminin yanına, get tənəffüsü düzəld, oksigeni bərpa elə. Oksigen bərpa olmasa, tutaq ki, nevroloji bir xəstəliyi var. Amma oksigen bərpa olmasa, onun müalicəvi nəticəsi daha pis olacaq. Nəinki oksigeni bərpa edəndən sonra. Oksigenin çatışmamazlığı əsəbliyə gətirib çıxardır, baş ağrısına gətirib çıxardır, ürəyin aritmiyalara gətirib çıxarda bilər və s. Bunun davam etməsi. Bir sıra təsadları var, bir sıra. Yəni, burun tənəffüsünün çox önəmli bir yeri var bizim normal, orqanizmin normal funksiyasında. İndi ortada bir məsələ var ki, deyək ki, hansısa bir mexaniki hadisədə insan bildi ki, buruna nə isə olub və oradan yaxşı nəfəs ala bilmir, məcbur ağızdan nəfəs alır. Bir də var ki, insanlar burun daxili olan hansısa bir patoloji hal nəticəsində ya da bir dəyişiklik nəticəsində bunu tədricən yaşayırlar və bəzən onu hiss eləmirlər. Bəzən düşünür ki, hə, normal nəfəs almaq budur. Kənardakı insan deyəndə ki, ay qardaşlar, niyə belə səhv çıxır? Ya da danışanın səsini belə gəlir, o onda yavaş-yavaş şübhələməyə başlayır ki, sən demə, mənim burnumda bir problem var. Hətta sözünüzə qüvvət mən deyim, çox vaxt qaybıla gəlirlər. Şikayətiniz var, tutaq ki, check-up keçiririk. Şikayətiniz var, yoxdur. Baxıram, burun çəpəri çox kəskin halda əyilib, balıq qulaqları böyüyüb, kanal var, ümumi burun keçəcəyi kanal var, amma çox cüzidir. Sual verirəm ki, doğrudan da bir fikirləşin, cavab verin, görüm, doğrudan da burun tənəffüsü yaxşıdır, doktor, mənim şikayətim yoxdur axı. Sadəcə uzun illər kompensasiya bir mexanizm var.
O uzun illər bu örgəşibdir. Bu oksigenin səviyyəsinə onun üçün normal gəlir. Əksin əslində belə bir müayinə var. Rinomanometriya deyirlər. Bu obyektiv bir müayinədir. Nə xəstənin öz subyektiv fikrindən asılıdır, nə həkimin. O obyektiv nəticə verir və görürsən ki, doğrudan da bunda burun tənəffüsü pozulub və oksigenin bədənə daxil olmağı, bax o, belə deyək də, onun nəticəsi onu deyir ki, bu şəxsdə burun tənəffüsü pozulması nəticəsində oksigen daxil olmağın səviyyəsi çox aşağıdır. Bu obyektiv bir müayinədir. Çox vaxt onu biz təsdiq eləyirik. Bəyək sözünüzə qüvvət. Belə şəxslər sadəcə örgəşiflər çox illərdir belə nəfəs alır. O proses yavaş-yavaş gedir də. Birdən olmur. Biri var travma dediyiniz. Tez başa oldu üzə verir, düzdür. Baba belə yavaş-yavaş o kompensasiya bir mexanizm ortaya çıxır və bu şəxs hiss eləmir ki, burun tənəffüsü örgəşib, o səviyyə örgəşib. Amma oksigenin çatışmaması şəraitdə bu yaşayır. Təsəvvür eləyin ki, siz yatırsınız da, gecələr biz hamımız yatırıq və axır vaxtlar düzü sosial media insanlara imkan vermir yatmağa, saat 3-ə qədər amma yatdı. Tutaq ki, bax o sosial media səbəblərini də qoyaq ortaya, başqa bir səbəblərdən də bir şəxs yatmayıbdı gecə. Səhərsi günü necə olacaqdı? Yorğun, daimi yatmaq istəyəcək, diqqətsiz və s. Nəyə görə beyin dincəlməyir? Mərkəzi sinir sistemi gecə dincəlməyir, onu dincəlmək lazımdır. Oksigenin çatışmamazlığı sutka ərzində beyin dincəlmir. Həmən o yuxusuz şəkildə, bax, elə bir yuxusuz variantı, yatır insan, amma beynə çatmır axı oksigen. Yatır, amma beyin dincəlmir, oksigen çatmır. Belə insanların gələcəyi nədir? Kroniki xəstəliklər və İraq-İraq daha bir fəsadlar, daha ağır fəsadlar da ortaya çıxa bilər. İndi biz yavaş-yavaş və tədricən buna keçəcəyik və o burunda özünü göstərən, belə deyək də, normadan kənar hallar, bunların əlamətləri və bunların çarəsi, ən əsası əməliyyatlar. Ən müasir əməliyyatlar necə aparılır? İnsanlar burunla bağlı əməliyyatlardan danışılan zaman nəyisə eşidəndə ki, flankes getdi burnunun əməliyyat elədi. O illər əvvəldən qalan bir fikir var və onda daş atıb başlarını tuturlar ki, daha vəssəm, metr-metrə nəyisə dolduracaqlar burnuna, nə bilim, nəyəcəklər, belə fikirlər var və biz indi bunların bu gün əslində 2018-də necə aparılmasına danışacaq İsmail doktoruna. Kimin sualı olarsa, ekranın telefonumuz var, 585-35-15. Tamamilə ödənişsizdir bu. Buyurub zəng vura bilərsiniz, biz sizə eşitməyə hazırıq. İsmail doktorun öz telefonları var ki, birbaşa müraciət üçün, burada uşaqdır, nə bilim, qadındır, kişidir, yaşlıdır, cavandır, fərq etməz. İstənilən burun problemində sizin sualınızı cavablandırmağa, sizə eşitməyə, görməyə və bu problemlərinizi aradan qaldırmağa hazırdır. Əgər, bax, bugündən etibarən bir ay ərzində müraciət eləsəz, İsmail İsmailov, 50% əməliyyatlarda endirmə hazırdır. Estetik əməliyyatlar. Estetik əməliyyatlardan söhbət gedir. Bu estetik əməliyyatlar yeri gəlmişkən son dövrlərdə bir müddət insanlar estetik əməliyyatların adı gələndə düşünürlər, qadınlar gedirlər estetik əməliyyatlara, kişilər də gedirlər, deyir ki, bizim burnumuz niyə belə qalsın, biz də gedirik. Yəni, bax, belə problemlərlə bağlı da eşitməyə hazırdır sizi. Keçirik yavaş-yavaş burun problemlərinin necə orada olmasına, burun çəpər əyidlikləri və orada balıq qulağı problemləri ya da insanların çox vaxt eşitdikləri, nə bilim, burun əti və s. Bu problemlərin necə baş verməsinə, necə olmasına, necə yaranmasına və nə vaxt özünü göstərməsinə. İlla ki, anadan gəlmə bir problem varsa, yəni bu uşaq vaxtı özünü göstərəcəkmi? Ola bilərmi ki, məsələn, kimsə 20 il yaşayır, 20 ildən, 25 ildən, 30 ildən sonra ona deyirlər ki, sənin burnunda bir problem var, amma bu heç nədən olmayıb, vurub sındırmayıblar, nəyiniyiblər, əməli gəlir. Hətta belə deyim, sözünüzə qüvvət, hətta belə deyim, əksər hallarda siz dediyiniz kimi biz hallara rast gəlir. Uşaqlıqda gəldikdə, faizi deməyəcəm, çox vaxtı burun tənəfsi uşaqların çoxunda pozulur. O dediyim, oksigenin çatışmamazlığına uşaq orqanizmi daha həssasdır, nəinki böyük. Uşaq orqanizmi inkişaf edir, əsasən mərkəzi sinir sistemi. Və oksigenin çatışmamazlığı şəraitdə təbii ki, o mərkəzi sinir sistemi daha pis inkişaf edir. Bunun hətta əqli nöqtəyi nəzərində o səviyyəsində çox mənfi təsir göstərir. Məsələn, valideyn bunu necə hiss edə bilər? Burun uşaq nəfəs almır, burun tənəfüsü pisdir, gecələr ağzı açıq yatır, xoruldu
Hətta başqa bir fəsadlar, birbaşa olmayan fəsadlar da baş verir. Tutaq ki, qulaq ağrıları, orta qulağın otitləri çox vaxtı burunda olan problemlərin nəticəsində olur. Bunların hamısı bir səbəbdir ki, mütləq ixtisasçıya, mütləq həkimə, lor həkimə müraciət eləmək. Gəlin, belə, qısa bir reklam fasiləsindən ayrılaq, ondan sonra daha ətraflaşırıq sizinlə. Siz də zəmin ola bilərsiniz, 585-35-15-ə. İsmail İsmailovla biz bu burun problemləri, yəni tənəffüs pozulmasına gətirib çıxaran səbəblər və onların aradan qaldırılması barədə müzakirəmizi davam etdiririk. Doktor, maraqlı bir şey var. Burun əməliyyatlarının ümumiyyətlə zaman gözləmə var. Mən adam tanıyıram. Yayda qışı gözləyir, qışda baldızı deyir ki, nə bilim, yayı gözlə, yayı gözləyir. O sonra qonşu çıxır deyir, qışı gözlə. İnanın ki, ancaq bizdə də elə. Mən belə deyək də, yayda düz-düz gəlir, dediyiniz kimi, birdən birə-bir. Yay gəlir, doktor istidi deyirlər ki, əməliyyat olmaz. Qış gəlir həmçinin, soyuqlu deyirlər ki, əməliyyat olmaz. Bəs nə vaxt olar əməliyyat? Nə vaxt olar? Bu Afrikada yaşayanlar nə vaxt eləsin? Ya Norveqiyada yaşayanlar nə vaxt eləsin? Əlbəttə ki, mövsümün əməliyyata heç bir dəxli yoxdur. Bax, özümü tuturam tamaşaçılara deyirəm. Mövsümün nə istinin, nə soyuğun əməliyyata dəxli heç bir yoxdur. Sadəcə nədən söhbət gedir? Əməliyyat düzgün keçsin, göstərişi olsun və əməliyyatdan sonra həkimin dediyinə tövsiyə olsun. Tamamilə. Ancaq bunlardan söhbət gedə bilər. Başqa heç nə. Yəni, mövsümün dəxli yoxdur əməliyyata. Nə vaxt lazımdırsa, nə vaxt? Göstəriş var ya yox. Söhbət ondan gedir. Aydındır. Bu burunda nəfəs almaya problem yaradan səbəblərdən birisi, məsələn, poliplər, çəpər əyriliyiləri. Murad bəy, onlara burun... mexaniki, o təsir problemdir də, qarşısını alır, havanın qarşısını alır. Burun tənəffüsünü düz deyirsiniz. Burun tənəffüsünün problemlər yaradan səbəbləri həddindən artıq çoxdur. Bircə adenoid deyil ki, bayaq dediyim ki, adenoid bircə uşaqlarda yox, böyüklərdə də rast gəlir. Əksər hallarda burun tənəffüsünü pozan səbəblərdən biri ən geniş yayılmış çəpər əyriliyidir. Burunun daxilində olan çəpərin əyriliyidir. Balıq qulaqları, bax tutaq ki, cəzəbə, burada görünmür, burada çəkərdim. Çəkək, təbii. Çalışardım. Burun çəpəri əyriliyi kənardan vizual olaraq özünü bildirən, yəni mütləq bildirməli bir şeydir, yoxsa kənardan bilinməyə də bilər? Əgər travma olubsa bu insanda, uşaqlıqda, böyükdə, çox vaxtı daxili burun çəpəri əyiləndə xaricdən də görünür, yəni xarici formasını da pozur. Onda görünür. Amma əksər hallarda pozulmur, yəni forması pozulmur, amma burun tənəffüsü pozulur. Yəni görünüşü ancaq odur. Yəni kənardan bildirə bilər. Bəli, xarici görünüşü pozula bilər. Bəli. Aydındır. Deməli, bu belə deyək də, burnu belə kəsik formada mən təsvir eləyim. Bu burun çəpəridir. Bu çəpər ortada olmalıdır, belə. Belə, düpbələndiz ortada olmalıdır. Amma təəssüflər olsun ki, mən neçə ildir, 20 ildir mən lor həkim işləyirəm. Belə burun görməmişsən hələ. Hələ ki, bəlkə 1-2 dənə bax belə düpbələndiz burun çəpəri görəm. Nəyə görə? Deyir, doktor, mən travma olmayıbdır məndə heç vaxt həyatım boyu. Yəni, səbəbi yoxdur da bunun üçün, səbəbi yoxdur ki, burun çəpəri ərilməyi. Səbəbi yox, travma olmayıbdır. Amma təəssüflər olsun ki, bircə travma deyil burun çəpərinin əyilməsinin səbəbi kimi. Nədir? Travma deyil. Çəpərin əyilməyi bir fizioloji bir prosesdir. Fizioloji bir prosesdir. Çəpər, bax, burada görünür, bax, burada kəsilib də düzdür. Bax, bu çəpərin, bax, bu hissəsi var, burada götürülübdür. Bunun arxa hissəsi sümük hissədir. Saşnik və lamina perpendicularis etmoid sümüyünün. Qabaq hissəsi də 3-2 hissəsi qığırdaqdır. Bunun ətrafı isə hamısı sümükdür. Sümüyün inkişaf sürəti qat-qat azdır, nəinki qığırdağın inkişaf sürətindən. Bu da nəyə gətirib çıxardır? Çəpərin qığırdaq hissəsi o dərəcədə tez inkişaf edir ki, böyüyür ki, bax, bu karkas, sümük karkasının içində yerləşmək. Başlayıb belə əyilməyə. Normal fizioloji proses, normal fizioloji bir prosesdir. Amma bu normal fizioloji prosesə təkan verən proseslər də var. Nə? Tutaq ki, allergik rinit. Yəni, onun biraz da sürətləndirir, o böyüməni. Tutaq ki, infeksiyon prosesdir. Poliplərin əmələ gəlməsi, bəzi kistaların əmələ gəlməsi. Bu, buruna gedən tənəffüsün, bu hava ki gəlir, o havanın zərbə sürətinin müxtəlifdir. Burada, burada.
Tutaq ki, burada balıq qulağı böyükdür, hipertrofikdir, burada balacadır. Əksər hallarda belə olmur, onlar yerlərini dəyişir. Mən belə kobud şəkildə deyirəm. Burada sürət də pusdim udar belə də, zərbə udarı daha sürətli olacaq, nəinki burada. Bunun hamısı gətirir, çıxardı ki, burun tənəffüsü də pusdim, burun çəpəri bu yana əyilir. Mən biraz kobud forması da başa saldım. Yəni, bu fizioloji prosesə təkan verən bir amillər də var. Adətən hansı yaşda əyilmə olur? Burun çəpəri əyilir tədricən, uşaqlıqdan başlayır böyüyənə kimi, 17, 18, 19, 20 yaşına kimi. Amma əksər hallarda 15 yaşına kimi çəpərin inkişafı gedir, əksər hallarda. Yəni, üzr istəyirəm, 20 yaşında olan və burun çəpəri əyilliyi olmayan bir insan mexaniki təsiri yoxsa ondan sonra heç olan burun çəpəri əyilməzmi? Yox. Əyilməz. Yəni, inkişaf üçün bir bəlli bir yaş var. Amma tutaq ki, bu şəxsdə burun çəpəri əyilir, özü kəskin aldı, amma bu hiss eləmir. Nəyə görə? Ona görə ki, bu kanallar hələ açıqdır. Görürsünüz, hələ kanal var. Nəfəs ala bilir, hava gedir. Amma bu əyriliyin nəticəsində bu balıq qulaqları başlayır böyüməyə. Daha çox böyüməyə, nəinki çəpəri düz olan insanda. Başlayır böyüməyə, yaşlandırsa böyüyür. Və elə hətta gətirir çıxardı ki, bir gün kanal tam bağlanır. Bax, onda hiss edir ki, balıqlar dediyiniz bunlardır, eləmi? Bu çəpərin böyründə İki dənə bir orqan var. Hı-hı. Əslində, üç cütdür, aşağı, orta, yuxarı. Hı-hı. Bizə tənəffüsə aid olan əsas aşağılar, aşağı balıq qulağıdır. Yəni, deyək ki, bax budur, bax budur, düzdür, bax budur, bax budur. Bu, orta balıq qulağı, bu, yuxarı və əsas bizə önəmli funksiya daşıyan bax budur, tənəffüs nöqtəyi nəzərində, bax budur. Və onlar bir müddətdən sonra o dərəcədə böyüyür ki, kanalı tam bağlayır, onda həmən bu şəxs hiss eləyir ki, burun tənəffüsü bozulub və lora həkimə müraciət eləyir, biz daha duca aydınlaşdırıb diaqnoz qoyub səbəbini və əlacını deyirik. Bunların çarəsi yalnız əməliyyatdırmı? Əksər hallarda təəssüflər olsun ki, əməliyyatdır. Yəni, çəpəri biz nə dərmanla düzəldə bilərik, onun nə qırdaq hissəsini, nə sümü yoxdur, elə bir metodik. Düzdür, bəzi metodikalar lazerlə çox yayılıbdır bu söhbətlər, amma inandırıram sizi, mən həmən üsulları hamısını tədbiq eləmişəm və tam 100%-100% deyə bilərəm ki, hamısı kobud deyim, biraz boş söhbətdir. Bunun ancaq bir dənə yolu var, klassik əməliyyat. Əməliyyat da çox yüngül keçir. 10 dəqiqə, 15 dəqiqə ərzində, şişirtmədən deyirəm, 10 dəqiqə, 15 dəqiqə ərzində keçən bir əməliyyatdır. Bu, qığırdağın xüsusi olaraq kəsiklər aparılır, qığırdaq özü düzəlir, ortada qoyulur. Nadir hallarda o qığırdaq çıxardılır, düzəlir, amma yenə geri qaytarılır. 10-15 dəqiqə çəkən əməliyyatdır və əməliyyatdan sonra da dövr çox yüngül keçir, bir gün, iki gün. Belə maksimal olaraq 3 gündən sonra mənə həmən o şəxsləri işə də buraxır. Mən üzr istəyirəm, o illər əvvəl kabusa çevrilən o bint məsələsi varmı yerində? Yox, o tampon söhbətidir, o keçmişdə qalıb. Çox şükür Allaha. İndi biz çəpəri düzəldəndən sonra, balıq qulaqlarını balacaladandan sonra, bax, balıq qulaqlarını lazerlə də balacalatmaq olar, radio frekans üsulundan da balacalatmaq olar, soyuq plazmalı üsulundan da balacalatmaq olar. Kanalları açırıq və biz buruna nə yerləşdirir? Silikon. Silikon trubka. Çox incə, çox yumuşaq bir belə də vəsaitdir. Amma içərisi boşdur, onun içərisi, hava gedir. Mən onu demək istəyirdim. Əməliyyatdan sonra hava, bu şəxs, əməliyyat keçirilən şəxs nəfəs alır, rahat nəfəs ala bilir. O da 2-3 gündən sonra, maksimum 5 gündən sonra çox asanlıqla çıxardılır. Tamamilə demək olar ki, əziyyət vermədi. Aydın, sizdən bir şey də öyrənmək istəyirəm. Məsələn, burun əməliyyatı keçirən bir insanda, sabah burunun funksiyalarından birisi də qoxu funksiyasıdır. Bəli. Qoxuda problem ola bilərmi? Burun əməliyyatlarından sonra, ümumiyyətcə, qoxunun bir dəfəlik yox olması o nonsensdir, ola bilməz. Ola bilməz. Tutaq ki, biri gəlir, allergik rinitdir də. Allergik rinit qoxusu yoxdur, ya qoxusu azdır. Bu əməliyyatdan sonra allergiyanı biz əməliyyatla müalicə edə bilmərik. Əməliyyat allergik rinit müalicə olunmayan xəstəlikdir. Biz onu simptomatik müalicə yazırıq. Simptomatik də nədir? O allergiyanın simptomlarını götürür, rahatlaşdırırıq biraz. Amma o prosesin qabağını ala bilmirik, təəssüflər olsun. Bizə yoxdur, dünyada belədir. Və o allergik rinitin nəticəsində əməliyyatdan sonra, bir neçə aydan sonra burada poliplər əmələ gələ bilər. Biz nəyə görə qoxunu hiss eləyirik? Bax, burada burunun yuxarı etajında qoxu siniri var. Lap yuxarıdadır. Burada. Lap yuxarıda, lap maksimal yuxarıdadır. Düz patologundadır da belə deyək. Yəni, burun buralarda qoxunu duymur, buradan yox, duymur. Yox, ancaq buradan buradadır. Duyur. Və
biz nəyisə tutaq ki bir parfümdür. O parfümün iyini hiss eləmək üçün o parfümün molekulları göydə uçur, gəlir buruna daxil olur və qalxır bu yuxarı etaja bu sinirin üstünə qonur. Bu mütləqdir. Sinir duyur ki nə molekuladır, o siqnalı götürür, göndərir mərkəzi sinir sistemi, biz başa düşürük nədən söhbət gedir. Düzdür? Əgər bu yolda bir müayinəçilik olsa, bu molekula qonmur bura. Və qoxunu biz hiss eləmirik. Nəyin hesabına ola bilər? Tutaq ki, poliflər pütif allergik rinitin zamanı. Örtü puranı. Molekulanı qoymayacaq. Müayinədir. Yəni, insan bu halda nəfəs ala bilir. Ala bilir. Yuxarıda da o nəfəs yolu qarşına alınır. Tamamilə doğrudur. Tutaq ki, burun çəpəri əyilidir. O dərəcədə əyilidir. İki tərəfə də ola bilər. Tapış ön hissəsində sağa, arxa hissəsində sola. Hə, tutub dar onları. Bunların nəticəsində hipertrofiya olubdur, selikli qışa biraz şişibdir. Bunun hamısı mexaniki bir müayinədir. Yenə qoxu olmayacaq. Əməliyyat zamanı tərsinə bunların hamısı düzəlir. Yəni deməli, əgər kimdəsə bu qoxu bilmədə problemlər varsa, bu yuxarıya qədər, burunun buralarına qədər, düzdür, buradadır. Havanın çatmamasının nəticəsidir. Bir qismi hallarda. O bir qismi hallarda tutaq ki, yol boşdur. Hər şey var. Nə polip var, nə çəpər var. Yol boşdur. Molekula gedir, qonur, amma qoxu hissiyyatı yoxdur. Niyə? Ona görə ki, sinirin fəaliyyəti pozulub. Sinir özü işləmir. Qoxu siniri. Niyə işləmir? Cürbəcür səbəblərdən. Tutaq ki, bu şəxs qrip virus infeksiyası keçiribdir. Qripin də bir çox bir bərbad, bir çox pis bir funksiyası var. Bəzi hallarda o siniri zədələyir. Qoxu sinirini zədələyə bilər. Bu zədələnmə ömürlük mü olur? O ömürlük də onun müalicəsi yoxdur, təəssüflər olsun. Başqa problemlər də olar. Bu mərkəzi sinir sistemi, qoxu bu sinirdən mərkəzi sinir sinirə sisteminə kimi bax bu yolda da problemlər ola bilər. Nəmi, törəmələr, cürbəcür başqa bir problemlər də ola bilər. Onun nəticəsində də qoxu pozula bilər. Deməli, qoxu, tutaq ki, bir şəxs gəlir, mən qoxu yoxdur da məndə o hissiyyət. Mən niyə eləyim, doktor? Birinci səbəbi aydınlaşdırmaq lazımdır. Standart nədir? MRT-dir. Başı MRT eləyirsən. Nəyə görə? Bax, burdan bura kimi yolu yoxluyorsan, nədir problem? Və burdan bura kimi yoxluyorsan, nədir problem? Əgər burdan bura kimi problem yoxdursa, burada bu baxırsan ki burada nə var? Əgər burada törəmə və sarə yoxdursa, bunun sinirin zədələnməsi ehtimalı ortaya çıxır. Yəni bura qədər məsələ aydındırsa, burdan sonrası lor həkimin səlahiyyəti deyil. Tamamilə doğrudur. Biz əksər hallarda paçti demək olar ki 100% biz onu düzəldirik. Poliplər, tutaq ki dediyim bayaq dediyim ki poliplər. Poliplər burada da pitə bilər. Bu poliplər burun içini tam doldura bilər. Poliplər burun ətraflı ciblərdə də bilər, bu qaymar cibidir. Bu etmoid cibidir, bu alın cibidir, bu burada da pitə bilər. Bu qaymar cibi ilə burun boşluğun arasında bir dəlik olmalıdır. Həmçinin başqa sinuslarında burun boşluğundan əlaqəsi var. Axacaq deyək. Bəli, poliplər burdan pitir, mənbəyi tutaq ki, qaymar cibindədir, pitir, çıxır bura. Burun boşluğunda tutur və xroniki qaymarit də verir. Biz bunu yəni götürməyə, biz bunu tam müalicə eləməyə qadirik. Endoskopik üsulla. Biz ona fest deyirik. Funksional endoskopik sinus cərrahiyyəsi. İnsan üzündə bu qədər proses gedir, xəbərimiz yoxdur. Yenə gəlirik əvvələ, verilişin əvvəli. Burun ən vacib orqanlardan biridir bizdə. Əslində, qoxu bilməyən insanlar vallahi xoşbəxtdirlər. Yəni indi şəhər yerində tüstüdür, maxı ola bilər, tüstüdür, ola bilər. Amma inandıq qoxuları bəzən duymaqdan insan duymamaq istəyir. Murad bəy, çox əziyyət çəkirlər. Bir tərəfdən düz deyirsiniz, amma öbür tərəfdən çox əziyyət çəkirlər. Yeməyin dadını da bilmirlər. Qoxu eyni zamanda pozulan təbii. İnsanlar dadı da hissiyyəti də pozulur onların çox. Çəkə almazlar da, arxlayarlar. Hər şeydə müsbət görmək lazımdır, düzdür, razıyam siz. Hər şey yaxşılığa da. Yəni, bax, haqqda danışdığımız hansısa problem əgər sizdə varsa, çəkinməyin, utanmayın. Hansısa tibbi problem barəsində öyrənmək, sual vermək utanılacaq bir şey deyil ki, mənim burunum nə bilim, ya ölçüsünə görə mən utanıram bunu deməyə çəkinirəm, ya da ki, bu problem var, zəng vurun, mən nə deyim? Canlı efirə zəng vurun, Yaşamaq Gözəldir ölkənin ən rahat sağlamlıq proqramıdır ki, siz suallarınızı verəsiniz, biz cavablandıraq. Həkimlərimiz burada bunun üçün varlar, sağ olsunlar, çox sağ olsunlar, gəlirlər bizim studiyamıza, İsmail doktor da həmçinin. Və bu gündən etibarən bir ay ərzində, bax, bu əməliyyatlardan danışırıq, amma bir də estetik tərəf var. Məsələn, indi yavaş keçəcəyik onu. Estetik əməliyyatlardan yararlanmaq istəyənlər 50% indirim fürsətindən istifadə edə bilərlər. Estetik əməliyyatlar deyiləndə nə nəzərdə tutulur? Adətən ya burnu böyük olan, ya enli olan, ya nə bilim. Bəli, burunun formasından razı deyil bu insan. Ümumiyyətcə, bax, xəstə gəlir kabinetə,
çox vaxt olur, özdə çox. Bayaq dediyimiz kişilər də, qadınlar da. Doktor, mənə lazımdır estetik əməliyyat. İnandıram sizə, o qədər bərbat burunlar olur ki, hətta onlara deyirəm, yox, sizə ehtiyac yoxdur. Mənə çox təəccüblü baxılır, necə yəni yoxdur? Çox sadə cavabdır, çox sadə. Estetik əməliyyat, tibbi, estetik əməliyyat, tibbi göstəriş yoxdur. Ancaq nə vaxt var? Əgər bu insanda, biz həkimik, biz nəyə müalicə edirik? Xəstəliyi. Əgər bu burunun forması bu insana kompleks kimi bir ortaya kimi psixoloji olaraq diskomfort yaradırsa, bax o xəstə. Yəni həmin insan başqasının qarşısına çıxmadan utanırsa, bəli, çıxmırsa, diskomfort yaradır həyatında. Ya da eyni zamanda onun paralel olaraq funksional bir problemi varsa. İndi onu qoyuram qırağa. Tutaq ki yoxdur. Tutaq ki varsa razıyam da. Onu mən deyirəm, daha deyirəm ki sizə göstəriş var. Ya üzr istəyirəm, belə deyək. Sırf o estetik tərəfinə reklamdan sonra daha aydınlıq gətirək yeni şorbada. Buyurun, buyurun. Qısa bir reklam fasiləsi və 585-35-15-də sizə eşitməyə hazırıq. Bayaq funksionaldan danışdıq. İndi estetik probleminiz varsa və bu məsələ ilə bağlı sualınızı gözləyirik. Yaşamaq gözəl də burnunun o funksional problemlərindən keçdi, yavaş-yavaş estetik problemlərinin aradan qaldırılmasına. Bayaq həkim vurğuladı ki, yəni lor cərrahın əsas işi burnun tənəffüs funksiyasını bərpa eləməkdir. Bəli, bizim əsas funksiyamız odur. Amma indi son dövrlərdə insanlara müraciət elədiyi məsələlərdən birisi burnun estetik problemlərinin həlli idi ki, burada da əgər insan istəyirsə və o ona həqiqətən yəni psixoloji olaraq bir problem yaradırsa, narahatdırsa, bunu öz üzündə görmək istəmirsə bu formada burnu, bu onun seçimidir. Yaxşı, estetik əməliyyatlar, indi bunların üstünə gələk yavaş-yavaş. Kimə lazımdır? Rihanna'nın burnu məndə də olsun məsələsi doğrudurmu? Və aynə bilim, mənim burnum dik dursun, mənim burnum belə qalsın və ən əsası burnunun estetik əməliyyatından sonra onun sallanması ya da digər deformasiyaları nə vaxt gözlənir? Bax, yavaş-yavaş indi keçək buna. Anladım, anladım. Birincisi, kimə lazımdır? Bayaq vurğuladım o reklamdan əvvəl. Ancaq o şəxs tərək ki, burunun forması onu qane eləmir və o qane eləməmək nəticəsində bu psixoloji kompleksə giribdir. Bu psixoloji diskomfort şəraitində yaşayır. Bu xəstəlikdir. Biz onu xəstəlik kimi müalicə edirik. Bayaq vurğuladım, biz həkimlər xəstəliyi müalicə edirik. Estetik görünüşü dəyişmək xəstəlik deyil. Amma o estetik görünüşün, estetik görünüş, əgər o şəxsə psixoloji diskomfort və kompleks yaradırsa, biz onu xəstəlik kimi qəbul edirik və onda biz o problemi aradan götürməyə hazırıq. Yəni, estetik görünüş, doktor mənə lazımdırmı? Bir mənalı, yox lazım deyil. Doktor, bəs mən kompleks yaşaya bilmirəm? Hə, onda lazımdır. Bu, yüzdən, bir dənə yecanə bir dənə göstəriş budur. Gəl bilirik, bu problemi olan insanların necə qurtulmalarından danışacaq bundan, amma bir zəngimiz olmalıdır. Mədinə xanım eşitək. Alo. Alo. Mədinə xanım, buyurun. Salam Murad, mən salamlayıram həkimimizi də. Mənim burnumdan bağlı problemim var idi. Burnumda çəpərəkliyim var. Son zamanlar ürəyimə də şikayətlərim var. Bilmək istəyirdim ki, burnumdakı çəpərəkliyi ürəyimə vura bilər, yəni ağrı verə bilər. Ürəyinizdə ağrı mı var? Nə hiss edirsiniz ürəyinizdə? Adətən ürək özünü bildirmir. Hərdən bir deyə sancılar olur. Başa düşdüm, sağ olun. Başa düşdüm, sağ olun. Təşəkkür edirəm. Aydın. Deməli, nədən başlayayım? Bayaq əvvəlcə dedim, nevropatologun yanına gedir baş ağrılarla. Çox vaxtı xəstələr mənə kardioloqlardan da gəlir. Kardioloji müayinənin nəticəsində, aidi kardioqramanın nəticəsində burada bəzi simptomlar var, nişanələr var o kardioqramada. Burundan xəbər verəcək. Kardioloq deyir ki, sizdə hipoksiya var bədəndə. Gedin, burnunuzu düzəldin. Kardioqrama ilə bəzi kardioloqlar bizim əvəzimiz diaqnoz qoyurlar. Və əksər hallarda düz çıxır. Əksər hallarda. Yəni, burun tənəfsinin ürəyə, sözünüzə qüvvət baxıb, tamaşaçıya təsiri var. Düzdür, ağrı söhbəti mütləq deyil ki, ürəkdən olsun. Çox vaxtı ürəkdən elə ağrı olmur. Adətən deyirlər ki, ürəkdən ağrını hiss eləməyəsiniz. Nevralgiya, çox vaxtı qabırğa arası nevralgiya deyilir. Bax, o problemin nəticəsində olur. Əzələ problemləri ola bilər və s. Mütləq deyil ki, ürəkdən də ola bilər. Stenokardiya və s. Amma burunun tənəffüsünün pozulması ürəkdə çox vaxtı aritmiyalara gətirib çıxarır. Ç
Çox vaxt. Ürək ritmlərinin pozulması. Bəli, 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 bəli. Onda əməliyyatdan sonra əksər hallarda onların hamısı çıxıb gedir. Aydın, biz əksər məsələni funksionallıqdan estetikə bir 15 dəqiqə gətirmişdik. İndi siz təzədən qaytardınız bizi sualının funksional problemləri. Estetikə keçək. Bir sonuncu 12-13 dəqiqəmizi buna həsr edək. Buyurun, buyurun. Estetik problemlər. Hə, bayaq dediyimiz məsələ, o hamıya mən gəldim, doktor Yox, mənə bu burundan verin. Yox, kimsə Rihanna istəyir, ya kimsə Angelina Jolie burnu istəyir. Əlbəttə ki, bir mənalı hamıya cavab, eyni burun eləmək mümkün deyil. Oxşar, təxminən oxşar eləmək olar. Amma bu pasientlərə də başa salıram. Hər üzün öz burunu var. Sənə Angelina Jolie-nin burnunu eləsək, sənə yaraşmayacaq. Sizin üzünüzün öz burnu var. Balaca üzün, balaca burnu var. Orta üzün, tutaq ki, da böyle kobud şəkildə deyim. Biz əməliyyatı, belə deyək də, lineyka var. Millimetrovka ilə ölçə-ölçə, proporsiyaların hamısı güdə-güdə əməliyyat edir. Yəni, onun üzünə hansı daha uyğundur? Tamamilə, üz cizgilərinə hansı burun uyğundur? Gözlərinin arası məsafə, alnın razmerin məsafə. Amma doktor, gəlin qəbul edin, yəni bu bir qərəz deyil, amma bunu sadəcə olaraq sizdən öyrənmək istəyirəm. Niyə görə, məsələn, burnu estetik əməliyyatı olunan insanlar bir kənardan baxanda bilinirlər? Belə deyək, əgər əməliyyat doğrudan da estetik görünüşü nöqtəyi nəzərində aparılırsa, elə belə demirəm, amma hamısı estetik görünüşü nöqtəyi nəzərində, mən deyirəm, üzə proporsiyanı nöqtəyi nəzərində, İdeal. O nəzərə alınırsa, aparılırsa, heç bir burun birbirini oxşaya bilməz. Amma var, elə həkimlər var ki, onların elə bir qol çəkiblər. Görünür ki, bax, bu həkimin burnudur, elə dələri də var. Belə deyim də, mən demirəm ki, pis eləyir, ya yaxşı eləyir, sözü deyə bilmərəm, amma elə doğrudan da bu faktdır. Bəzi, mən də burunlara baxıram və çox vaxtı da tuturam, o məqamda tuturam ki, bunun hansı əlçidir. Kimin əlçidir? Bəli, bəli, təxminən bilirəm, çox vaxtı düşürəm. Doğrudan da elə bir amillər var. Mən ona bir yanlış kimi baxıram. Hər burunun, hər üzün öz burunu olmalıdır. Bu bir mənalı, burada söhbət ola bilməz. Bizim əməliyyatın nəticəsi bir dənə hədəf olmalıdır. Təbii üzə uyğun burun. Elə bu əməliyyat olunmalıdır ki, seçilməsin ki, burun əməliyyat olunur. Ona görə... Gözə girməsin. Gözə girməsin, bəli. Elə gözə girməsin, yadıma saldınız. Burun elə olmalıdır ki, üzə baxanda burun görünməsin. Nə görünməlidir? Ancaq gözlər. Əgər üzə baxanda biz burunu görürüksə, o burun üzə uyğun deyil. Düz deyə, tamaşaçılar mənim sözümü elə qəbul eləməsin ki, deyirəm ki, yekə burundursa mütləq eləmək lazım. Bayaq yenə qayıdır, amma əməliyyatı ancaq o şəxslərə biz aparıq, kimdə kompleks, psixoloji diskomfortlar yaranır. Ancaq olaraq, çox belə üzə uyğun olmayan burunlarla çox rahat yaşayırlar, psixoloji diskomfortları yoxdur, özlərində çox güvənən bir insanlardır. Mən onlara ancaq böyük-böyük hörmətim var, çox dərin hörmətim var. Hə. O ki, qaldı dediyiniz kimi, kiməsə, hansısa bir ulduza oxşatmaq, əlbəttə ki, o həmən o məqam məndə kəsilir, deyirəm, ola bilməz. Burunun əməliyyatından sonra onun formasında dəyişikliyin olması ya da adətən burun əməliyyatına girən insanlar belə düşünürlər ki, mən belə burunla girdim əməliyyata və sılım çıxanda olacaq düpbədüz burun yerində, hər şey öz qaydasında və təbii ki, əməliyyatdan sonra müəyyən bir müddət o şişlərin getməsi prosesi var ki, adətən bu da bir insanlara, birinci insanlara rahat olur ki, mən buna mı görə girmişdim əməliyyata? Birinci növbədə nəyi demək istəyirəm? Biz nəyi istəyirik ki, əməliyyatdan sonra xəstə razı olsun, düzdür, pasiyent daha doğrusu, biz mən onlara xəstə kimi baxmıram. No, belə, pasiyent bəzi psixoloji diskomforta görə gəlibdir. Hı-hı. Əslində, dərinə baxsan, xəstədir. No, mən onlara xoşlamıram belə demək. Pasiyent dərim, Hı-hı. mənim məqsədim nədir ki, pasiyentlər xoşbəxt olsun əməliyyatdan sonra. Amma xoşbəxt olmağın səbəbləri var da. Əksər hallarda nəyə görə narazı olur xəstələr? Əməliyyatdan qabaq çox fantastik bir arzular qurur. Yəni, qeyri-reallıq, fantastik bir arzular var, burunun belə olacaq, elə olacaq. Elə xəstələr çox vaxtı peşman olur. Üzə uyğun, qəşək, təbii burun eləyirsən, amma bu istədiyi alınmır. Bax, bu birinci səbəb. Ona görə əməliyyatdan qabaq bir müddət onlarla söhbət aparırıq. Məncəsiniz, hansısa bir formada bir proqnoz ona göstərmək olurmu ki, baxın, belə buna oxşasız. Deməli, kompüter modelirvaniyası da var, cürbəcür. Çox vaxtı biz belə konsultasiyada qəbul zamanı bunun hamısını aydınlaşdırırıq. Lazım olsa güzgü qabağında, lazım olsa kompüterdə bax, bu belə olacaq, bu belə olacaq, mən sizi burunuzu belə görürəm. Bunun hamısı bir konsensusa gəlib çıxırıq. Əksər halda gəlib çıxırıq. Bu birinci məqam. Yəni, arzuları çox yüksək tutmamaq. Bu,
əməliyyatdan sonra razılığın əsaslarından biridir. Bu Yaponların Paris sindromu kimi bir şeydir. Yani. Bəli, bəli, tamamilə doğrudur. İkincisi, həkimin peşəkarlığı. Həkim insandır. Sadəcə bu işi daha yaxşı bilir, nəinki o birisi. Amma insandır, o da səhvə yola verə bilər tamamilə. Bu reallıqdır. Yəni, kimsə bir həkim desə ki, onun səhvi olmayıb, onun 100-dən 100, 100 əməliyyatın 100-də yaxşı olub, yalan sözdür. Elə şey ola bilməz. Bu mümkün deyil. Sadəcə söhbət nədə gedir? O nöqsanlar ki, var ha, cüzi olur da, 3, 4, ola bilər 5%, yəni ümumi ədəbiyyatı deyir, amma dünya ədəbiyyatını. Yəni, Germaniyada da, Amerikada da, İzraildə eyni rəqəmlərdir. 2, 3, 4, 5% hallarda bəzi fəsadlar ola bilər əməliyyatdan sonra. Söhbət ondan gedir ki, həkimin peşəkarlığı ondan ibarətdir ki, o fəsadlar cüzi olsun ya da olmasın. Və aradan götürülə bilən fəsadlar olsun. Söhbət ondan gedir. Məsələn, aradan götürülə bilməyən nə ola bilər ki? Tutaq ki, təəssüflər olsun ki, neçə dəfə rastlaşmışam ona, xəstə gəlib, burun çəpərində böyük dəlik əməliyyatdan sonra. Çəpərdə tamamilə qığırdaq hissəsi yoxdur, hamısı götürülüb, ya çox cüzi halda qalıbdır. Burun aşağı düşüb, o boksörlərdə necə olur, düşüb də aşağı. Belə əməliyyatların yenə bərpasını edən daha çətindir. Və istənilən nəticəni almaq qat-qat çətin olur. Ya şu aşağı düşməyi dediniz, onu soruşum. Burun əməliyyatından sonra burnun sallanması ehtimalı həkim belə səhv deməyə ya da əl nişin nəticəsidir, ya bu insan orqanizminin özünün xüsusiyyəti ola bilər? O, qeyri peşəkarlıq da ola bilər. O, burunun toxumalarının xüsusiyyəti də ola bilər. Bəzi, tutaq ki, qalın dəridir, çox qalın dəridir və burunun ucunda aşağıda dəridir, qalındır. Biz onu heç nə eləyə bilmirik. İllər keçdikcə aşağı düşə bilər. Amma onun üsulu var onun qabağını almaq üçün. O da əməliyyatda bir texniki bir üsuldur. İndi yəqin ki, eferin mövzusu deyil. Elə bir üsullar var ki, onun qabağını almaq ehtimalı, yəni onu azaltmaq, qat-qat azaltmaq ehtimalı var. Niyəsə mənə gəlir ki, estetik əməliyyat aparılmış buruna belə tutub belə eləsən qopar? Tamamilə yanlışdır. Absolutnə yanlışdır. Estetik burun əməliyyatı aydı burundan heç bir fərqi yoxdur. Yəni o qədər möhkəm olur mu belə çıxması? Əlbəttə, bir mənalı. Eyni burundur. Eyni toxumalar da eyni burundur. Sadəcə olaraq forma verilmiş burundur. Toxumalar eynidir. Sadəcə söhbət ondan bayaq dediyim kimi onun funksiyasının biz bu əməliyyata adi rinoplastika demirik. Biz ona funksional septa rinoplastika deyirik. Nəyə görə? Bu əməliyyat zamanı biz burunun funksiyasını ən azından maksimal hədəfimiz odur, düzəltmək, formasını vermək, ən azından funksiyasını pozmamaqdır. Amma bəzi hallarda, yenə deyirəm, bəzi hallarda qeyri-peşəkarlıqdan gəlir, bəzi hallarda insanın o burunun toxumasının xüsusiyyətindən gəlir, bəzi hallarda, bax o, bayaq dediyim ki, çəpərin qırdaq hissəsini kəsib götürürlər, qeyri-peşəkarlıqdan gələn bir şeydir. Funksiyası pozulur. Və belə şeyə yol verməmək üçün birinci növbədə yüksək kvalifikasiyaları, bu istiqamətdə yüksək təcrübə toplamış bir həkimi tapmaqdır. O mütləqdir, o əsas şərtlərdən biridir. Bir maraqlı məqam da var. Deyək ki, kimsə hansısa burun problemindən əziyyət çəkir, funksional problemindən, yəni nəfəs almasında bir çətinlik var onun, ya burnunda danışır, ya nə edirsə. Eyni zamanda həmin insan öz burnunun formasından da məmnun deyil. Onların gəlib ikisini eyni anda etdirmək imkanı varmı? Əlbəttə, hətta belə deyim, Murad bəy, əksər hallarda demək olar ki, hətta faizini deyə bilərəm, 90-dan, 100 əməliyyatdan 90-ı, elə problemlərlə gəlir, yəni kompleks problemlə gəlir. Həmin formasına razı deyil, həmin funksiyasına razı deyil. Deyir ki, 70-kən ikisini də birdən əlbəttə, əlbəttə, bu yenə deyirəm, funksional septa rinoplastika dediyimin hədəfi birinci növbədə, birinci məqsədi burunun funksiyasını bərpa eləməkdir. İkinci format. Yəni, formanı düzəldir, funksiyanı düzəltmədən o əməliyyat uğursuz əməliyyatdır. Bu birincidir. İkinci uğurluğun bir nişanəsi nədir? Burun üzə uyğun təbii alınmalıdır. Məsələn. Və bu iki dənə biz amili biz əldə elədiksə, deməli gözəl burundur. Yəni əməliyyat gözəl keçir. Aydındır. Və bizim yavaş-yavaş verişin sonuna doğru gəlib çatırıq və komandamızın bir də mən nəyi vurğulamaq istəyirəm icazənizlə? Qısa olaraq. Bizdə rinoplastika qapalı keçir. Qapalı nə deyirəm? Burunda dəridə kəsik olmur tamamilə. Bunun da böyük üstünlükləri var. Burunun qan dövrəni pozulmur, qidalanma pozulmur. Burun daha təbii alınır, şişkinlik daha az olur. Şişkinlik əməliyyatdan sonra daha da tez keçir. Burun daha təbii və uzun uyğun olur. Yəni əməliyyata peşman olmur adam. Çox vaxtı bax ehtimalı budur.
dediklerim ehtimalı kapalı ameliyatı daha çok üstündür nəinki açıqda. Aydındır. Doktor, çok sağ olun geldiniz. Var olasın, təşəkkürümüzü bildirir sizə. Siz özünüzü koruyun. Bugün burundan danışdıq. Əsas oldu ki, burnumuzu sadəcə olaraq bu nəfəs almaya işlədək, başqasının işlərini o qədər də qatmayaq. Qısa danışdıq özdə, Murad bəy. Yəni bu mövzu çox geniş bir mövzudur. Bir saatda çalışdıq ki, maksimal olaraq açıqlayaq. Çox sağ olun. Siz sağ olun. Var olasın. Sağ olun.